Heydər baba, gün dalını dağlasın, üzün gülsün, bulaqların çağlasın, uşaqların bir dəstə gül bağlasın. Yer gələndə ver gətirsin bu yana, bəlkə mənim yatmış bəxtim o yana. Heydər baba, sənin üzün ağ olsun, dört bir yanın bulaq olsun, bağ olsun, bizdən sonra sənin başın sağ olsun. Dünya qazov qədər ölüm itimdir, dünya boyu oğulsuzdu yetimdir. Heydər baba, yolum səndən kəc oldu, ömrüm geçti, gələnmədim, gec oldu. Heç bilmədim, gözəllərin necə oldu. Bilməz idim, döngələr var, dönüm var, itkinlik var, ayrılıq var, ölüm var. Heydər baba, igid əmək itirməz, ömür keçər, əfsus bərə bitirməz. Namərd olan ömrü başa yetirməz. Biz də valla unutmalıq sizləri, görənməsək həlal edin bizləri. Heydər baba, şeytan bizi azdırıb, məhəbbəti ürəklərdən qazdırıb, qara günün sərnivişdin yazdırıb. Salıb xalqı bir-birinin canına, barışığı bələşdirib qanına. Göz yaşına baxan olsa qan axmaz, insan olan xəncər belinə taxmaz, amma hayır, kör tutduğum buraxmaz. Beşdimiz cəhənnəm olmaqdadır, Zülhiccəmiz Muharram olmaqdadır. Heydər baba, dağın daşın sərəsi, pəhlih oxu, dalısın da fərəsi, quzuların ağı, quzu, qarası. Bir gedəydim dağ dərlər uzunu, oxuyaydım çoban qaytar qızını. Bayram idi, gecə kuşu okurdu, adaklı kız bey çorabın tokurdu. Herkes şalın bir bacadan sokurdu. Ay ne güzel kaydadır şal sallamak, bel şalına bayramlığın bağlamak. Şal istedim, ben de evde ağladım. Bir şal alıp tez belime bağladım. Ulan gile kaçtım, şalı salladım. Fatma halam mene çorap bağladı. Xan nənəmi yada salı, ağladı. Yumurtanı göçe güllü boyardık. Çakıştırıp sınanları soyardık. Oynamağa bir cemeğer doyardı. Ali mene yaşıl aşık vererdi. Bir de mene Novruz gülü dererdi. Heydər baba, nene kızın gözleri, Rəşəndənin şirin, şirin sözləri, türkü dedim, oxusunlar özləri. Bilsinlər ki, adam gedər, ad qalar, yaxşı pistən ağızda bir dad qalar. Heydər baba, ağaçların ucaldı, amma heyif, cavanların qocaldı. Toxluların arıqlayıb, acaldı. Kölgə döndü, gün battı, qaş gələldi. Qoldan gözü qaranlıqda bəyəldi. Heydər baba, dünya yalan dünyadır. Süleymandan, Nuhdan qalan dünyadır. Oğul da o, dərdə salan dünyadır. Hər kimsəyə hər nə verib alıbdı, Eflatundan bir quru at qalıbdı. Heydər baba, göylər bütün dumandı. Günlərimiz bir-birindən yamandı. Bir-birinizdən ayrılmayın, amandı. Yaxşılığı əlimizdən alıblar, yaxşı bizi yaman günə salıblar. Heydər baba, gecə duruna keçəndə, kör oğlunun gözü qara seçəndə, qır atını minib kəsib biçəndə. Mən də buradan tez məktəbə çatmaram, əyvaz gəlib çatmayınca yatmaram. Heydər baba, mərd oğullar dolginan, namərdlərin, burunların olginan, gədiklər də qurtları tut bolginan, qoy quzular ayın şayın otlasın, qoyunların quyruqların qatlasın. Heydər baba, sənin göynün şad olsun, dünyalarkən ağzın dolu dad olsun, səndən keçən tanış olsun, yad olsun,
Zeynemen'in şair oğlu Şehriyar, bir ömrüdür gam üstüne gam kalır.